Şuşada yeni məscidin təməli qoyulub. Prezident İlham Əliyev, birinci xanım Mehriban Əliyeva, qızları Leyla Əliyeva və Arzu Əliyeva tədbirdə iştirak ediblər. Dövlət başçısı və ailə üzvləri daha sonra Xan qızı bulağında olub. Şuşada yeni məscidin təməlini qoyan Prezident İlham Əliyev vaxtilə Azərbaycanın dilbər güşəsində 17 məscidin olduğunu, lakin mənfur düşmənin onların hamısını dağıtdığını bildirib. Dövlət başçısı yarı dağıdılmış vəziyyətdə olan yuxarı və aşağı Gövhərağa, eləcə də Saatlı məscidlərinin təmiri ilə bağlı göstəriş verildiyini qeyd edib. Yuxarı Gövhərağa məscidi artıq təmirdən çıxıb. Nəzərə alsaq ki, Şuşa memarlığının öz xüsusiyyətləri vardır. Və Şuşada vaxtilə inşa edilmiş məscidlər bir üslubda tikilmişdi. Ona görə fikirləşirdim ki, yeni tikiləcək məscidin memarlığı necə olmalıdır. Və bir neçə ay demək olar ki, bu haqda fikirləşirdim. Və nəhayət bir fikir ağlıma gəldi ki, bu məscid, bunun memarlığı rəmzi xarakter daşımalıdır. Ona görə təklif elədim ki, məscidin forması 8 rəqəmi əks etdirməlidir. Çünki noyabrın 8-də biz Şuşanı işğalçılardan azad etdik və 8 noyabr Azərbaycanda artıq rəsmi olaraq zəfər günüdür. Və məscidin 2 minarəsi 11 rəqəmini əks etdirməliyik. 11-ci ayda Şuşa və Qarabağ tam işğaldan azad edildi. Bu fikirlər əsasında memarlar işləməyə başlamışlar və burada göstərilən təqdimatda məscidin görkəmi öz əksini tapır. Bu ilkin versiyadır. Bunun üzərində elə iş aparılacaq. Müəyyən dəyişikliklər ola bilər. Məscidin daxili dizaynla bağlı əlbəttə ki, təkliflər hələ tam hazır deyil. Ancaq konseptual olaraq məscidin memarlığı 8 noyabr gününü əks etdirəcək. Həm yuxarıdan baxanda 8 rəqəmi görmək mümkün olacaqdır. Həm aşağıdan baxanda və məscidin yeri də təsadüfən seçilmədi. Bu, Şuşa şəhərinin yuxarı hissəsidir və burada ucaldılacaq məscid şəhərə bir dominant kimi hakim olacaqdır. Belə də olmalıdır. Çünki Şuşa bizim qədim şəhərimizdir, Azərbaycan şəhəridir. Azərbaycanlılar tərəfindən salınıb, Azərbaycanlılar həmişə burada yaşayıb, sadəcə olaraq işğal dövründə məcbur olub əhali, Azərbaycan əhalisi buradan zorla çıxarılmışdır. Biz Şuşaya qayıtmışıq, əbədi qayıtmışıq. Prezident İlham Əliyev məhz Ramazan bayramı ərəfəsində qədim Şuşa şəhərində yeni məscidin təməl qoyma mərasiminin keçirilməsinin böyük tarixi və rəmzi xarakter daşıdığını bildirib. Daha sonra Prezident İlham Əliyev, birinci xanım Mehriban Əliyeva, qızları Leyla Əliyeva və Arzu Əliyeva Şuşada Xan qızı bulağında olub. Dövlət başçısı və ailə üzvləri bulağın suyundan içiblər.